Bence bu oyunda ardıcılık kardiyogramaya benziyor. Hoş anlar gerginlik, hoş anlar gerginlik, hoş anlar gerginlik. Tek indi son hoş anlarından geçsin. Böyle. Düz değil, gerginliği atmasın hala ki. Yergin ki bizim tercihli yardımda işleyen hekimimiz bilir de. Gerginliği atanda ordinalini artır, hayacan da çoxalır onda, düz değil. Onda da xəstiyyə hissinə təsir edir. Bu adrenalin adamın harasında olur? Adrenalin qanı. Sizcə? Adrenalin qanda olur da, düz deyil, doktorlar. Qanda olur ha? Bəli. Bəli, qanda olur. Yəni adrenalin təsirindən. Yani mən ki, də artıq bilmirəm haradan gəlir. Bəli, bir də ona qədər hamısını açdıracaq. Hormondur da, adrenalin hormondur. İfraz olunur, ölənçinə də insandır. İndi adrenalindən qayıdaq qutulara. Qutulara qayıdaq, bəli. Qutularımızdan indi açdıracağım qutu 8 nömrə, bir də 2. Əvvəl axşamınız xeyir olsun. Axşamınız xeyir, Fərid. İştirakçıların axşamı xeyir olsun. Buyurun. Vüsal bəy, 2, mən sözün açığı qırmızı siz eləyirəm. İstəmələm qırmızı açın. İstəmələm. Qaldı ki, sizin fikrinizə hörmət edirəm. Çox sağ olun. Açdırsa açaram. Yəni belə. 8 növbə, siz nə deyirdi? Axşamınız xeyir, hörmətli tamaşaçılar, axşamınız xeyir. Sizə uğurlar arzulayıram. Hər oyunda göy açmışam. Qismət sizin də əlbəttə ki, amma... İndi Rəna xanım. 20 dəyişmişəm, amma bilmək olmaz. Qutum mənim qutumdur da, hər halda. Elbrus mənim... İndi rəbiş hərbi qulluqda siz öz rütbənizdən istifadə edirsiniz, əmr edirsiniz. Göy aç ki, nana. Buyurun, Rəna xanım. Rəna xanım, buyurun, açın. 8 nömrəli. Uğurlar arzulayıram. Təşəkkür edirik. 8 sayılı qutu. 8 sayılı qutu. Hansı abhavanı yaşatdıracaq bizlərə? Pulun doğrudan da çox qəribə avrası var. Nəyin? Ümumiyyətlə, pulun. Budadın? Pulun, pulun. Ya, budadın əla dadı var. Yaxşı dadı var. Bir az səhəm olsa, bulaq yaxşı olur. On manat. Daha bir göy məbləğ. Kes vermək olar. Yaxşı. Lazımdır. Yaxşı. Artıq oyunumuzun qəhrəmanı ona doğrulan ümidləri doğruldur. Deyəsən o tək zebra yox. O başqa bir hədiyə ilə gələcək evə. İnşallah. Zəngimiz var. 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 Gələk də. Axı, musiqi tanışlardır. Neçə həftədir buradasınız? Mən burada neçə həftədir? 12 həftədir. Axşamınız xeyir olsun, cənab bankir. Nə ilə bağlıdır bu? Axı, indi tabloya baxsaq, vəziyyət o qədər də pis deyil. Maraqlı bir fikirdir. Təşəkkür edirik, cənab bankir. Cənab bankirin çox maraqlı fikri var idi. O qeyd etdi ki, əgər oyunun ilk mərhələsində qırmızı rəqəmlər, yəni böyük məbləğlər açıldısa, ikinci mərhələdə göylər açıldısa, İndi üçüncü mərhələdə yenə qırmızılar açılmalıdır. Və bu səbəbdən onun təklifi bir o qədər də dəyişməli. İlk təklifi 800 manat idi ki, siz oyunu dayandırasınız. 160 manat artıraraq 960 manat onun ikinci təklifidir. Davam. Nə düşünürsünüz? Davam ya tamam? Davam. Təşəkkür edirəm Bankov Bakıya. Yenə gəlin bir də bəxtimizi sınayaq, davam deyək. Oyna bu məqamda. Susal manatlı davam deyir.